Çox istərdim ki, bu ailəni hər kəs tanısın. Çünki evə qədəm qoyan kimi səmimi bir apava səni vurur. Bu evdə ata ilə ananın sözü üst-üstə düşür. Atanın bəlkə də başqaları üçün dodaq qaçırmayan zarafatını evin xanımı ürəkdən gələn qəhqəhə ilə qarşılayır. Övladları da çox xoşbəxtdir. Hər kəs bu fikirlə razılaşar. Kiçik yaşlarında sənə doğma olan iki insan sözləşəndə, yola getməyəndə elə bilirsən dünyanın axırıdır. Belə ailələrdə böyüyən uşaqların gözlərində də qəribə bir miskil olur. İstənilən ailənin ap havasını, onların övladlarından nə qədər ürəkli və ürəksiz olmağından duymaq mümkündür. Çox xoş ki, bugün qonağı olduğumuz bu evin övladlarının gözlərinin içi gülür. İlk baxışda burada qeyri-adi heç nə yoxdur. Sevən, sevilən, xoşbəxt bir ailə nümunəsi. Əslində isə elə deyil, daim diqqət mərkəzində olurlar. Hara gedirlər, ətrafdakıların maraq, bəzənsə qınaq dolu baxışlarını öz üzərlərində hiss edirlər. Bəli, söhbət Azərbaycan aktyorları arasında ən bəstəboy aktyor Natiq Fərzəliyevdən gedir. Ona bəzən Napolyon da deyirlər. Dünyanın yarısını fəth edən Napolyon bəlkə də Natiqə qibdə ilə baxardı. Axı bəzən dünyanı fəth eləmək bir xanımın qəlbini ələ almaqdan daha asandır. Sözün düzü onun ailəli, belə bir xoşbəxt ailə sahibi olduğunu bilmirdim. Televiziya verilişlərinin birinə dəvətli olan aktyor nədənsə söz düşdü, elə öz ailəsini nümunə gətirərək bir iki tövsiyəsini verdi. Efirdən sonra bəzi həmkarlarım, nə yaxşı Natiq müəllim, heç biz bilmirdik deyə təəccüblərini gizlətmədilər. Natiq müəllim də həvəslə cavab verdi ki, böyük oğlum, qızım var, dilə gəlməyən, ancaq ürəklərdən keçən sualı da cavablandırdı. Yoldaşımın da boyu məndən hündürdür. Onların tanışlığı əsil dədə-baba qaydası ilə olub. Yaşım artıq keçirdi rayondan. Anam neçə dəfə məni rayona dəvət elədi, getmədim. Bildim ki, nə məni daxtarır. Sonradan burada qohumum məni çağıranda, tələbəlik ilə də onlarda qalmışdım. Getdim, dedi ki, bəs anam rayona getmişdim. Anam dedi ki, bu nə qədər boş-boş gezəcək, bu evləndirmək lazımdır. Mən dedim, hələ qoy işləyim, özümə şərait yaradım. Dedi, yox, sən şəraiti yaradana qədər yaşlı gedir. Belə bu söhbət oldu, açıldı. Bizim bir qonşumuz var idi, Yusif müəllim. Çox yaxşı qabiliyyətli, ali idi. O, yoldaşı Afərin bacı həmişə bizə gedib gəlirdi. O, bizim ailəmizi həmişə bəyənirdi. Biz də onların ailəsini. Bir dəfə anama dedi ki, mən sənin qızlarından birini hökmə öz qohumlarımı almalıyam. Və günlərin bir günü gələndə gördüm ki, indiki mənim xanımım, gördüm ki, onlarda oturub. Mən bilirəm ki, mən gələcəm, qızı da dəvət edib ora. Həməmə, afərim xala, mənim qohumum. Allah onun ömrünüzü eləsin. Gəldim ki, Nərgiz də oturubdu. Bir nəfərlə mənim tanış elədilər, Natiqlə ki, qohumdur, belədir, filandı. Hə, yaxşı, lap yaxşı. Bir azdan çıxıb düşdüm aşağı. Bir xeyli keçdi, bir də gördüm, Afərin xala, nəvəsini qıcağına alıb, tez düşüb aşağıya. Nərgiz necə oğlan bilir, durdum, oğlandırdı, nə bilinə. Anamın yanında başladı, o ki var tərifləmək. Gündə üç dəfə Afərin xala bizə gəlirdi. Başladı ailələri belə, nə bilim, özləri belə. O ki var tərifləmək, anam dedi ki, mən razıyam. Dedim, mama, mən yox. Mənə dedi ki, bu necə qızdır, xoşuna gəldi, mən... Nə deyəyim ki, mən bəlkə özünün fikri başqadır, başqa öz istədiyi var. Natiqin anası oğlunun ailə həyatından çox nigaran idi. Natiqin yaşının üstünə yaş gəldikcə, acığını oğlunun əkizi, qardaşından necə deyərlər, boy uğurlayan qızının üstünə tökürdü. Natiqin boyu balaca olsa da, əkiz bacısı nəzərə çarpacaq dərəcəyə hündürdü. Bu nigarançılıq Nərgizlə tanışlıq zamanı da yaşandı. Görən nə deyəcəklər?
əslində bu təlaşın yeri olub. Gedəndə özümü söz vermişdim ki, Natiqə, mən özümü at qaz verəcəm. Ancaq Natiqə elə danışdı. Mənim yadımdan çıxdı ki, ona at qaz vermək. Gəlib çıxdım evə, o ötürdü. Evdə yadıma düşdü, mən ona axı yox deyəcəkdim, necə oldu? Yaxşı, onda sabah deyərəm. Sabahsı da elə mənim yadımdan çıxdı. O elə danışıb, mən həmişə insanların danışığının vurğunu olacaq. Gözəl danışıq qabiliyyəti xoşlamışam. Onun da çox gözəl danışıq qabiliyyəti var idi. İlk dəfə görüşək qış vaxtı idi, Qələbə Kino Teatrının yanında. Qar yağırdı, qar dizlər idi. Qar yağa-yağa biz gəzirdik, söhbət edirdik qarın altında. Ürəyimə yatmışdı. Tədricən belə hərdən zəhniləşdik, hərdən görüşdük. Birbirimizə söhbətimiz xoş oldu, şirin oldu. Xanımların qəlbini almağına var ki, şirin söz deyirsən, iki dənə şeirdən deyirsən, rəhmətliyim Sürət Kəsəmərinin şeirlərindən deyirsən, məhəbbət şeirləri. Səbəbkarların razılığı olandan sonra böyüklər el adəti ilə Nərgizin qapısını döyürlər. Natiq də elə ilk gündən özünü təzə qohumlarına tanıtmaq istəyir. Elçilərlə birgə o da qız evinə gəlir. Bizimkilər düzdür, gördülər Natiq müəllimi, nəsə narazıçılıq oldu biraz. Mən yoldaşımın, bir bacımın yoldaşları, kürəkənimiz, hamısı durdu ayağa, keçdi o biri otağa ki, bu nə dedi? Niyə vermişsiniz də? Nərgiz ki, hər adamı bəyənmirdi. Baş bu sözü də dedi. Bizim Nərgizi çox adamlar, çox yerdən istəyən olub, amma Nərgiz həmişə etiraz edilir. Belə hamı duruxdu. Gəldi anamı, keçdim mən anama qayıtdım ki, ay mənə, biz bizimkilər, yoldaşlarımız nəsə narazılıq edirlər. Mənim anam qayıtdı, dedi ki, mən daha hə demişəm. Allah xeyir versin, bunlar pis ailə nəsil deyirlər. Nərgizin istəyi anasının dəstəyi ilə bu izdivac baş tutur. Əslində isə uzun zaman Nərgizin qohumları onun bu seçimi ilə barışmaq istəmirlər. Anası da qohumların tənə dolu sözlərini udmalı olur. Bəzən də mənim qızımın ailəsinə heç kim qarışmasın deyə etirazını bildirir. Onların toyu 1992-ci ilin martın 2-si olmalıymış. Ancaq ailə həyatı qursalar da toy olmur. 2 gün qabaq gecə elan elədilər ki, bəs Xozalı hadisəsi faciə baş verib və mənim toyum rayonda oldu, Yevlaqda, musiqisiz, musiqiçilər də gəldilər, oturdular, kamera yeni çıxmışdı, operator da gəldi, oturdu, amma nə çəkiliş olmadı, nə musiqi olmadı, anam çox heyfsiləndi, ağladı ki, bəs mənim oğlumun toyunda belə alındı, amma o da qismət. Çalıqsız getdim. O mənim ürəyimdə çox böyük dərd oldu. Doğrudan mən özü dərd çəkirdim, mənim toyumda vağzalı çalınmayıb. Və hər dəfə vağzalı səslənəndə Natiq yoldaşının gözünə baxırmış. Nəhayət ki, neçə ildən sonra Natiq yoldaşının ürəyində qalan bu niskili ovundurur. Natiqin 40 illiyi olanda Natiq elan verdi ki, bizim toyumuzda vağzalı çalınmayıb. İndi vağzalı çalınacaq, biz oynayacaq. İnanın ki, süzə-süzə getdim o toyda, ben o niskil ürəyimdən çəkilib getdim. İnanın ki, mən dərd çəkirdim ona görə. Sonra vağzalı sədaları altında qol götürüb oynamaq əslində bu cütlüyün həyatlarında necə razı olduğunu göstərir. Adi məişət qayğıları əksər ailələrdə olduğu kimi onların münasibətinə kölgə salmayıb. Elə ilk gündən bu ailədə anlaşma olub. Zaman-zaman da hər kəs öz öhdəliyinin fərqinə varıb. Mən evin kiçiyidim deyə, evdə mənə heç vaxt qoymamışdı, iş görməyə, onu ki, vəşə heç də bilmirdim. Onlar, hətta elçilər gələndə də anam güzlənmədi, dedi, mənim qızım iş görməyi bilmir. O, mənə çox güzəşlər elədi, yəni ev işlərində mən ürəyimi heç vaxt sındırmayıb və mən onu yüksək qiymətləndirirəm. Bir dəfə gecə gəldim evə, qablar yığılıb mətbəxtə. Onu yumaq lazımdır. Gəldim, oturdu ağladı. Nə olub? Dedi ki, bəs qablar yığılıb orada, onu kim yuyacaq? Dedi,
qabdur, qalsın, eyb yoxdur, birazdan yuyar. O mənim köyündümü Allah Allah, mənim gözümün yaşını silə-silə, mənim mehriban sözlər deyə-deyə tamam sakitləşdirdi. Bir xeyli keçdi, gəl, gedin, mən sənə kömək edəcəm. O mənə qab yumağı öyrətdi. Deyirəm, Natiq, mən əvvəllər göydə gəzirdim, sən mən göylərdən yerə indirdim. İndi Nərgiz özü də, biz de deyir ki, kaş bizim qızlarımızı Natiq müəllim kimi belə qabiliyyətli insan rast gəlsin. Hər cəhətdən Natiq müəllimə çox razıyıq. Biz baldızlar da, biz qohumlar da, öz hürmətini bilən adamdır, öz ailəsinin qədrini bilən adamdır. Çox, çox, çox razıyıq. Həyat yoldaşından, övladlarından xüsusi bir həvəslə, şirinliklə danışsa da, Nərgiz xanım onu da söyləyir ki, ailə ancaq elə xoş anlardan ibarət deyil. Bu ailənin də çox çətin günləri olub. Bir neçə il bundan qabaq Natiqi maşın vurdu. Natiqi maşın vurdu, yıxdı və maşın Natiqin üzərindən keçdi. İki ayağı bud hissəsindən, iki ayağı da sındı. Təsəvvür edirsiniz, sümünsin, bu insan yeriyə bilmir, bu insan heç nə eləyə bilmir. Və bu insan təxminən bir il gipsin içində qaldı. Yəni yataqda, düz şəkildə. Bax, siz təsəvvür edin, bu insanın necə gözəl ailəsi var, necə gözəl yoldaşı var, necə gözəl balaları var. Belə bir çətin məqamda bu bir ili, gecəli gündüzü Natiq, Yorğan döşəkdə qalır, yoldaşı ona qulluq edir. Elə qulluq edir ki, nə gecəsi olur, nə gündüzü olur. Bunu mən gözümün şahidiyəm. O qədər qonaqlar gəlir, sizi inandırım, ev dolu, ora dolu, həyət də dolu. Növbə ilə onlar gəlirdilər, onu mən sevinirdim. Nəyə görə sevinirdim? Sevinirdim ki, Natiqin ürəyi partlamasın dərdlər. Bu evi nə qədər qonaq gəlir, gəlir. Mən onun yoldaşımda bir hiss eləmədim ki, bu adam nə yorulmağını bilirsin, nə gedib gələnlərin heç olmasa arasında bir çay qoymalıdır. Onun yoldaşına gəlib deyənlərin. Elə güləri üzlə gəlirdi, insanla görüşürdüsə. Onun üç çizgilərində hiss eləmirdin ki, o yorulur. Amma ola bilməz ki, yorulmasın. Özünü elə göstərdi ki, yorulmayın. Özü bir də televizoru sonradan danışdı, dedi, mən xanıma ona görə borcluyam ki, o 24 saatini, 20 saatini hər gün mənə sərf edib. Onları tanıyan hər kəsi istər-istəməz bir sual maraqlandırır. Uyğun gəlməyən boylarına görə heç özlərin narahat hiss edirlər. Ətrafdakıların baxışları onları sıxmır. Natiqin yaratdığı obrazlardan birinin belə bir sözü var. Məyər insanları sevindirmək günahdır. Axı, hər bir kəsin sevinmək, sevindirmək haqqı var. Ancaq bəzən ətrafdakılar nə Allah Taalanın verdiyi boyla razılaşırlar, nə də hər kəsin bu dünyada öz taliyi, qisməti olduğunu qəbul edirlər. Belə olan halda isə bir qədər başqalarından fərqlənmək daim diqqət mərkəzində olmağa gətirib çıxarır. Ən yaxşı halda bu belədir. Bəzənsə, qəlbə dəyən söz atmaca eşitməli olurlar. O da bir həqiqətdir ki, bəzən Leyli Məcnunu geridə qoyan cavanlar ailə həyatının elə ilk günlərində kənardan xoş olmayan bir nəzərə sözə tap gətirə bilmirlər. Münasibətləri pozulur. Bu ailəni isə hər gün insanların maraq dolu baxışları gözləyir. Sanki onların münasibətləri hər gün sınağa çəkilir. Təbii ki, Natiq artıq öz taliyi ilə barışıb. Deməli, bu məqamda əsas çətinlik Nərgiz xanımın üzərinə düşür. Bu kompleks yaşaya bilərdi, əgər bunun xanımı kompleks yaşasaydı. Və xanımın Natiqin boyu ilə fəxr eləməyini mən görmüşəm. Yəni, Natiqin əslində boyunun biraz bizim boyumuzdan gödək olmağı xanımının gözünə heç vaxt görünməyib. Həmişə o aslan kimi, şir kimi, doğrudan enli kürək bir insan kimi görünüb onun gözündə və həm də bu şəraiti Natiq özü yaradıb evdə. Ya çəkinirdim təzə-təzə, bir yerə gedəndə, qonaq gedəndə çəkinirdim ki, baxarlar, biraz qəribə baxarlar mənə, amma tədricən öyə işləmi yoldaşım da mənə təskini verildi ki, onun nə dəxə var, gödək olduğu, uzun olduğu.
biz aileyik, esas odur, bir yerdeyik, xoşbəxtik. Yani onlar ikinci plandır. Belə-belə tədricən öyrəşdim. O sıxıldıqca mənə qəribə gəlirdi. Sən niyə sıxılırsan, Nati? Mən ki, bunu özümü xoşbəxt hesab edirəm, sənin yanınca gedirəmsə. Sən niyə sıxılırsan? Bu yaxınlarda da bizim bir gözəl aktrisamızın oğlunun toyu oldu, yoldaşı da gəlmişdi. Məsəl üçün, mən onlardan rəqs eləyirdim. Və mən görürdüm ki, onun, bilirsiniz, qadının xoşbəxtliyi onun üzündədir, onun gözəl gözlərindən hiss olunur. Mən hiss edirəm ki, bu qadın xoşbəxt bir qadındır. Natiq bəyin boyu onun üçün önəmli deyil. Mən belə hiss edirəm ki, və o qadın özündə heç bir kompleks hiss eləmir. Və mən onu ilə yola çıxanda qürur duyuram. Mənim Natiq kimi yoldaşım var. Mən heç vaxt onu fikirləşməmişim ki, o məndən boyda balacadır. O öz danışığına, öz hörməti ilə o mənim qəlbimi ələ alıb. Və mən elə bilmişim, mənim yanımda hündür bir adam gedir. Vaxtilə Natiqin özünün də yaralı yeri olan, bu səbəbdən üzünə çox qapılar bağlanan boyu indi onun özünə, elə yaxınlarına da xoşdur. Nə olsun ki, balacasan, çox uzunlardan ucasan, qananlara qəlbi açıq, qanmazlara tapmazasan. Eyşən sənin topuğundan, sərvər sənin dizindəndir. Üstümüzə düşən işıq, onun saçan üzündəndir. Yaşa zövq al bu həyatdan. Yapış ilə 2.50. 1.50-ni aşırmısan, aşır hələ 2.50. Eyşənlə biz sənə baxanda həmişə təsəlli tapırdıq ki, biz də hündür sayılırıq kimisə yanında. Yox, qoy mən əlavə edeyim də. Əlavə edeyim ki, alçaqlıq boyuna deyil. Az olsun, mərfətli olsun. Natiqlə həmişə biz ailəvi görüşəndə, deyirəm Natiq fərqimizi bilirsən də nədir? Deyir ki, nə deyirəm ki, mən sənin həyat yoldaşımın üzündən öpə bilirəm, amma sən mənim həyat yoldaşımın üzündən öpə bilmirsən. Birinci dəfə soruşsa, niyə elə öpərəm ki? Dedim, get bu oyuncu açırsa, gedib. Amma ondan sonra artıq öz işini bilir. Deyirəm, Natiq, bilirsən də, hə, bilirəm, nə olsun ki? Pah, alçaqlıq boyuna döyür ki. Deyirlər ki, Natiq müəllimin boyu balacadır. Yəqin ki, ona hər yerdə lağ eləyirlər, yəni gülürlər. Deyirəm, o gülən adamlar birinci özünə gülür. Natiq müəllimin boyu balaca da olsa, onun ürəyi çox genişdir. Hara getmişik, hörmətlə qarşılayıblar və hərdən də söhbət düşənə deyirəm, Natiq müəllim, mən sənə qibdə eləyirəm. Deyirəm, valla sənin boyun biraz uzun olsaydı, sən bu qədər hörmətli olmayacaqdın. Bu məqamda bir haşiyə çıxaraq Natiqi daha yaxşı tanıyaq. Natiqin dost tanışı həddən çoxdur. Bəstə boyu ilk baxışda diqqəti cəlb edir. Onu hamıdan fərqləndirir, xasiyyəti, ehtibarı isə bu fərqli insana dost qazandırır. 10 gün yolka şənliyi gedir. Yolka şənliyində də mən yolkanın rəhbəriyəm və təbii ki, müəssisənin direktoru var. Yəni, mədəniyyət evində yolka şənliyi keçirilir və mən 5 gün işlədim, 10 gün işləməliyəm. 5 gündən sonra nəsə oldu, Mədəniyyət evinin direktoru ilə mənim sözüm biraz düz gəlmədi. Düz gəlməyəndə mən dedim ki, qardaş, mənə heç nə lazım deyil. Mən 5 gün işləmişəm, çıxıb gedirəm. Özü adam tap, gəlsin 5 gündə o işləsin. Dedim, çıxdım, getdim. 10 gün keçdi, yolkalar qutardı, özləri yola verdiyin nətərsə, Natiq də mənə o yolkada işləyir. Bir də gördüm ki, yolka şənliyindən sonra Natiq mənə zəng edir. Rəhman, bura gəl, işim var sənə, gəl filan çayxanada bir söhbət eləyəcək. Gəldim çayxanaya, çıxartdı cibindən pul, qoydu stolun üstünə, dedi, bu sənə maaşındır. Dedim, necə ya mənim maaşım, harada maaşım? Dedi ki, sən yolkada işləyirdin mənimlə bir yerdə, 5 gün işləmişsən, mən maaş almağa gedəndə yolkanın maaşım. Direktora dedim ki, xeyr ola, o 5 gün işləyib Rəhman, nə olar, darozda nə olub? İşləyib də, o maaşı niyə vermirsən? 5 günlüyüm ver. Aldım, gətirdim sənə maaşı. Və
Operet şiriyi var onun. Özü çok ciddidir evde, hattından artık ciddidir. Bazen ben hala təzə-təzə bizi evlenende onun ciddiliğine ben alışabilmiyorum. Ben danışmağı seven adam, bu da sakit oturur. Bir de dedim üreğimde ki, ben bunu danıştırmayacağım, göre ne vaxta kadar bu danışmayacağım. Gözlerim gözüm, gördüm yok bundan ses çıkmadı, mecbur oldum yine özüm danışmak. Öz aramızda olur da bazen söhbət edirik. Aktörler arasında insan yani mən aktörlerin karakterini analiz edilir. Mən görürüm ki, tek mən yok, ümumiyyətlə bütün kollektiv Natiq bəyin xətrini çok istəyir. En çetin anda insana dayaq duracaq birisidir. Belə insanlar da bu saat cəmiyyətdə çok azdır. Bunda mertlik var, dostluğa sədaqət var. Onda yani bir pis karakter görməmişəm. Çok qəribə bir şeydir. Yani hansısa aktör hakkında sorsanız, ben onun mənfi cəhətini deyərim. Ama bunun mənfi cəhəti yoxdur. Hətta olub ki, bir hansısa rayonlarda bir kimlərləsə tanımadığımız adamlarla sözümüz çək gəlib, Natiq özünü verib qabağa çəkilin görmə, nə deyirlər onlar? Hətta özünü atıb qabağa ki, mən bu saat onların cavabını verəcəm. Gelib otağın qapısını döyüb ki, çıx çölə görüm sən filan kəsin xətrinə niyə dəyimsən? Bizim hamımızın gözümüzün işığı adı çəkiləndə sözün əsl mənasında sevindiyimiz, kövrəldiyimiz, tükümüz ürpəşən bir böyük Azərbaycan rejissoru olub. Hansı ki bizim hamımızdan təmasda olub, salam mələkdə olub Hüseyin Ağa Atakiyev, Allah ona qəni-qəni rəhmət eləsin. Hüseyin Ağanın adını uca tutub, onun sənətini ləyaqətlə davam elətdiyənlərin hamısını Allah Taala'dan can sağlığı adına. Hüseyin Ağa Atakiyevin çox sevdiyi bir nəğmə vardı, Natiqin də sevdiyidir, Sərvərin də hamısının sevdiyidir. Kadrlar Natiq'in 50 illik yübleyindendir. Dünya özü vefasız olsa da, dünyada vefadan güzel hiç ne yoktur. O düz 20 il Gənclər Teatrının aktyoru olub. Görkəmli sənətkar, yaxşı insan kimi ad qoyan Hüseyin Ağa Atakişiyevin məktəbini keçib. Allah'ınız. O nədir Oha. Ha? Koyunları verip taktın mı? Taktım, taktım. Çok teşekkür ederim. Akademikliğin bağına da danıklar. Akademikliğin yaxşı değil diskotu var. Bizim bu maaş olmam. Gels meselesi bize. Ay Allah, ağrını görsün kişi. Paya! Ben de sana bahsedip gelmem. Bahsedilememişler. Arvadın yaman hoşuma gəlir ha. Anam bazım olsun, anam bazım olsun. Mən aktoram aktor ekranda, firulluq elə. İşıqları yananda səhnədə ağlayar gülər. Mən aktoram aktor ekranda, firulluq elə. İşıqları yananda səhnədə ağlayar gülər. Dondan dona girərik, sevilərik, sevərik. Milyon həyata gəlib, milyon dəfə ölərik. Dondan dona girərik, sevilərik, sevərik. Milyon həyata gəlib, milyon dəfə ölərik. Bugün Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrında çalışan Natiqin qrim otağında Hüseyin Ağa Atakişiyevin şəkli asılıb. Kadr arxası az qala pıçıltıyla hər gün işə gələndə ona salam verirəm söylüyür. Yeah.
gözəl ailə üçün nə yaşın, nə də boyun fərqi var. Əsas odur ki, ürəkdən ürəyə yol görünsün. Natiqin xasiyyəti o qədər yaxşı oldu. Məni tam qanə elədi. Mənim rəhmətli qeynanam, Natiqin anası həmişə deyirdi, baxarsın. Mənim oğlum kürəkənlərin gözü olacaq. Doğrudan da Natiq onu sübut elədi. Mənə elə gəldi, mən başqasına geçsin, mən belə xoşbəxt ola bilməzdim. Rəhmətli qaynatam da aktor olub. Onun operanın sarısı olub, Hazbaba Məlikov. Bəlkə də bundan da ilər gəldi ki, teatr aktora münasibət, bu ailədə mənə qarşı olan münasibət. Bəlkə də ondan da irəli gəldi və o biri dişi aktora ilə gəlir. Mən səhər olurdu çıxırdım, gecə saat 3-də gəlirdim. 10 günlərlə qastrollarda olurdum. Təbii ki, evdə, ailədə problem olur, uşaqların qayğısı var, mənim öz qayğılarım var. Çox yaxşı qarşılayırdı, tam səmimi deyirəm. Deyirlər ki, qız uşaqları atalarını daha çox istəyir, amma mənim üçün sevgi əsasən hörmətdən irəli gəlir. Əgər atam və mən bir-birimizə qarşı bu qədər hörmət etməsəydi, yəqin ki, mən onu çox istəməzdim. Atam səhnədə bir çox rol yaradıb, lakin həyatda yaratdığı üç rol var. Yaxşı övlad, etibarlı həyat yoldaşı və bir çoxlarının yaradıb oynaya bilmədiyi ata rolu. Mən onunla fəxr edirəm, yaxşı ki, mənim atamdır. Xoşbəxtəm, Allaha şükür, vağzalı olmasa da, ailəmiz gözəl ailədir və övladlarım da çox gözəl övladlarım var. İnsana bundan yaxşı nə olmalıdır? O aktyordur. Səhnədə saysız-hesabsız rollar oynayıb. Bəzən qəhrəman, bəzənsə qorxaqlığı ucbatından yaxınlarına dönük çıxan birisi olub. Ancaq Allah Taala ona bu dünyada heç vaxt amplasından kənara çıxa bilməyəcəyi bir rol da verib. Bu rol onun xoşbəxt olmağına, sevib-sevilməyinə, qayğıkeş ata, yaxşı dost olmağına heç də mane ola bilmədi.